Cənubi Koreya da koronavirustan sağalmış 51 nəfərin hüceyrələrində virus aşkarlanıb. Bununla bağlı Son Dəqiqa Kom həmin ölkənin Yonhap xəbər agentliyinə istinadən məlumat yayıb. Bildirilir ki, Cənubi Koreyanın Xəstəliyə nəzarət və qarşısının alınması mərkəzinin baş katibi Yung Eun King Həmin 51 nəfərin yenidən koronavirusa yoluxmadığını, eyni zamanda virusun onların hüceyrələrində gizlənib qaldığını açıqlayıb, səhiyyə mütəxəssisləri ölümcül virusun hüceyrələrdə gizlənərək yenidən aktivləşə biləcəyini qeyd ediblər. Qeyd edək ki, Cənubi Koreyada 10331 nəfər koronavirusa yoluxub, 192 nəfər isə ölüb.